MAP Bakı İncəsənət Festivalı işə başlayıb. Layihə teatr tamaşaçılarını müasir dramaturgiya, teatr, musiqi və kino sahəsində yeni cərəyanlar və ideyalarla tanış etmək məqsəd daşıyır. Festivalda Rusiya, Gürcüstan və Azərbaycandan teatr qrupları müxtəlif mövzularda tamaşalar təqdim edəcəklər. Festival çərçivəsində ustad dərsləri və mühazirələr də təşkil olunacaq. MAP Bakı İncəsənət Festivalı noyabrın 6-sında başa çatır. So with MAP Festival we try to introduce a new form of arts into MAP festivalında biz Azərbaycanlıları sənətin yeni formaları ilə tanış edirik. Biz hamımız teatr haqqında bilirik. Azərbaycanlılar teatra gedirlər. Amma beynəlxalq fikirləri, yenilikləri teatrda tətbiq etmək ona dinamika qazandırır və bu festivalın mahiyyəti də budur. Bu yolla burdakı teatr xadimlərini də məcbur edirsiniz ki, onlar hər zaman gördükləri iş barəsində bir daha fikirləşsinlər. Proqram dünyanın bir çox ölkəsindən müxtəlif rəqs, musiqi və teatr tamaşasını əks etdirir. Festival bu qəbildən olan ilk tədbirdir və çox böyük güc və təxəyyülün məhsuludur. Mən düşünürəm ki, insanlar mütləq bura gəlməlidirlər. Çünki burada sizin haqqınızda nəsə yeni bir şey kəşf edilə bilər. Bu, yarat üçün yeni mərhələdir.